Mənim də arzum odur ki, arıqlayım. İşə gedib işləmək istəyirəm. Deyirlər, köksən, sən işə götürə bilməli. Mənim də arzum odur ki, arıqlayım. İşə bak, düzəlim. İşləmək istəyirəm. 15 ildir işləyirəm. Atama kömək eləmək istəyirəm. Canım. Sən burada oturanlara bir duyğu sömürüsü eləyirsən, ha? Ki təsir eləyirsən belə, ha? Bu formada. Ağlamağa qalsa onda Rəna da gərək oradan bir dəsmal götürsün, ağlasın. Ha, yoxsa yox? Arzum odur, işləyim. 15 ildir yaxınlaşıram ki, işləyim, deyir. Köksən, işləyə bilməzsən sən. Liboy, onu gör, arıqlayıb işləyəm. Hara getmişsən işləməyə ki, səni qoymayıblar? Bir dənə də görüm hələ. Magazinlərəm. Hansı mağazaya getmişdin? Paltar, geyim, fərq etməz. Orada satıcı olmaq istəyirsən? Fərq etməz. Niyə kökləri götürmürsünüz işə? Maraqlıdır. Sizə nə maraqlıdır ki orada? Hə? Maraqlıdır mənə. Doğrudan nə çox maraqlıdır. Fayək, bir saniyə bu sentimental abu havanı bir götürək. Mənə çox maraqlıdır ki, niyə kök insanları işə götürmürsünüz ki? Hə? Niyə? Sizi nə maraqlandırır? Sizə maraqlıdır ki, o nə qədər mal satsın da, elə deyil. Bəlkə satacaq. Arığı firma fiquruşunu gətirib orada qoymaqla siz nə eləmək istəyirsiniz ki? Bu mağaza müdürlərinin ailələri fikirləşmir ki, yaxşı, sən mağazanı aparıb niyə belə qız qoymusan ki satıcılığa? İndi evdə bir qırğın düşsün. Zahar müəllim, onlar biraz... Götürün də kök insanları da işə. Niyə götürmürsünüz ki? Hə, mehman? Yox, xeyr ola, bax, maraq nədir? Maraq nədir ki? Sən bu xanım gəlir, mənə nə lazımdır? Bax, məsələn, mən mağaza müdürü olsam, mənə lazım olar ki, dil bilir, ünsiyyətə girə bilir, malımı sata bilir, gəl otur işdə. Onların mağaza sahibi... Başqa sənin nə marağın var ki, o gəlməsin ora? Nə istəyirsən ki, sənin marağında, dünya görüşündə və ümumiyyətlə məqsədlərinin içərisində, hədəflərinin ortasında nə var ki? Yəni, sənə nə lazımdır? Malını satacaq, paltarlarını satacaqdır, sənə hər axşam xeyrini verəcəkdir. Sənə nə lazımdır ki? Hə? Yox, doğrudan da məqsədləri nədir görəsən? Mən bilmirəm, Eldar bəy, bəlkə sən bilərsən, bilmirəm, yəni... Zal, Allah sənə can sağlığı versin, Allah millətimizə can sağlığı versin. Valla, belə baxıram bu insanlara, sanki bir ailə kimi burə toplaşıblar. Və deyir, dostunu göstər, sənin kim olduğunu deyim. Və yaxud insanın əməlləri onun kimliyini göstərir, iç dünyasını göstərir. Mən çox xahiş edirəm, siz naxaq üzülürsünüz ki, köklük elə bir ayıqlıq deyil. İnşallah o da ötər keçər, siz iş də tapa bilərsiniz. Əsas odur ki, bax, dünən mən anaların əlindən öpürəm. Dünən mənim anam 86 yaşında, anam ağlaya-ağlaya mənlə danışır və deyir mənə Zaur oğluma salam deyir. Bilirsiniz, qəlb sevindirmək bu dünyada hər insana nəsib olmur. O xanımın, Elnarə xanımın dünən kövrəlməsi mən maşında apardım. İnanın, mən 4 saat özümə gələ bilmədim. Və mən and olsun vicdanıma, dünyanın elə bir yeri qalmadı. Saat 3-ə qədər, 4-ə qədər mənim telefonum susmur, zav. Yox. Və Bəxtiyar Vahabzadə və böyük Vahabzadə deyir ki... Yox, bax, deyə sözünü deyə. Çox-çox özür istəyirəm. Böyük şairimiz Bəxtiyar Vahabzadə deyir, indi istəməsin. Mənlə dostluq elədi, xətirimi çox istəyirdi. Axırda bir söz deyir şiirində, deyir, Bəxtiyar, şairli göz həvəsimdir. Şiir üçün ürəyim əsəməsimdir. Dünyadan köçəndə bez də bəsimdir. Pəy neylərəm, tülü neylərəm. Yox, indi bir məqam. Eldar. Elnarə kimdir? Elnarə bir evdar xanımdır. Bazarda kartof təmizləyirdi, kartof satırdı, kartof işinə baxırdı da. Məsələn, Eldar kimi uzun illərdir səhnədə olan bir insan razılaşmaya bilərdi. Bax, kişilik budur ki, insana çəkib əlindən dəstək olursan. İndi Eldar qayıdıb desəydi ki, Eldar qayıdıb desəydi ki, Zaur, bu qəşək qız deyil, bunun biraz arıq-marıq olsaydı, biraz figurası falan olsa, üzr istəyirəm hər kəsdən. Niyə? Çünki sizə deyilən sözlərə görə bunu deyirəm. Bir yarı yaraşıq olsun, mənə belə bir adam qoşdu, et oxuyum, bu nədir, belə, belə. Amma demədi, çünki onun kişiliyi var. Çünki onun qüruru var, mənliyi var. Çünki yanındakı insana çörək qazanması üçün, bir loxma çörəyini qazanması üçün şərait yaradır, təkan verir.
dəstək olur ki, sabah bu qadın da gedər bir toyda, bir məclisdə, nə bilim, kəndində, elində, obasında, hardasa 2-3 qadın muzikant yığılarlar, gedərlər bir xana yaxdı eləyərlər. Və bu evinə çörək gətirər. Deyilmi? Və buna görə lazımdır sənə. Yoxsa sən köksən, hə, neyəcəkdir? Adamları dişləyib yeməyəcək ki mağazaya gələndə. Yox, mağazaya girənin üstünə cumub yiyəcək onu. Kök adam gəlib nə qarır ki, sənin paltarını satacaq da, qardaş. Sənə başqa nə eləmək lazımdır ki? Zahar müəllim, o mağazində də bir belədiyə var. Tez davranmaq, kök olmasın, cəld olsun. Həm də satıcını, alıcını özünə cəlb eləsin. Şirin dillə malı sırıya bilsin. Qardaş, mən sənə bir şey deyim. Mən içəri gibi görsəydim ki, orada məsələn, belə bir xanım oturub paltar satır, mən bütün mağazanı alıb gedərdim. O sizsiniz. Tamamilə, mən razıyam. Valla, mənə nə lazımdır? Mənim ürəyim istədiyim mal o mağazada varsa, o satıcının orada kim olmağı mənə fərqli deyil. Bəli. Mənə fərqi yoxdur. Elədir, amma... Əsas odur, mənim istədiyim mal orada olsun. O xazeynlər başqa cür fikirləşir. Hə, indi xazeyn bəlkə başqa şeylər fikirləşir, başqa şey düşünür. O onun öz işidir. Onu öz ailəsində həll eləsin. İnsanlara o gözlə baxmağa yetər. Nə qədər belə analarımız, bacılarımız işsiz qalırlar. Tək köhlükdən əziyyət çəkən yox, ha? Qapı-qapı döyürlər, gedirlər iş istəməyə, dalınca başqa şeylər təklif alırlar. Nə qədər elə gözü yaşlı qalıb gələn qadınlar var bura. Elə bir düzü dünyada başqa adam yoxdur. Bu tələbatlarını başqa yerdə ödəyə bilməzlər. Elə gəlsin bura, hə, mən sənə iş verirəm, gör, nə qayırırıq. Ayıb deyir. Sabahlarım, yenə deyirəm, bayaqki sözümüzə, başlanğıca qayıtmaq istəyirəm ki, heç kim bilmir ki, onun başına nə gələcək. Bugün başqasının anasına, bacısına, ehtiyac üzərindən onun qapısını döyən qadına, xor gözlə baxan kişi sabah başını yerə qoyanda onun qızına da elə baxacaqlar. Buna əmin olun. Bu həyat bumerangdır. Heç kim düşünməsin ki, o ömür boyu ailəsinin arxasında belə dağ kimi dayanacaq və qoymayacaq nəsə olsun. Elə deyil. Allah Taala başqasının qadınına, anasına, bacısına, qızına xor gözlə baxan nadürüstün ailəsinə qarşı onu çevirib gətirir.